Diamond olaraq daha əvvəllər də Azərbaycana gətirdiyimiz və bir neçə il sonra yenidən təkrar olaraq daha gelişmiş versiyasını Azərbaycana gətirdiyimiz yeni boya ilə sizi tanış etmək istəyirəm. Bu boya nədən ibarətdir? Avtomobilin özünü, xromlarını, disklərini həm qoruma amaçlı, həm də hər hansı bir rəngini dəyişmək istəyirsinizsə, misal üçün Rolls-Royce, Bentley və yaxud da ki, hər hansı bir premium klass avtomobil sahibləri xromlarını black eləmək istəyir, amma öz detallarını zədələməmək şərti ilə və yaxud da vinil vurmamaq şərti ilə. Bizdə bunun artıq yeni boyası var. Biz bunun üzərinə şkurka belə deyək, sumbata vurmamaq şərti ilə boyamışıq. Bu illərlə üzərində durur, həm qoruyucu plyonka rolunu oynayır, yəni təbii tərkibi poliuretandır, həm də istədiyiniz vaxt gördüyünüz şəkildə soya bilirik. Yəni bu soyduğumuz detal gördüyünüz kimi soyulur və bu çox sərt və çox dözümlü bir şeydir. Gördüyünüz, baxın, artıq boya cırılma formasına gəlirsə də həmin material öz keyfiyyətini itirmir. Biz bunu istənilən rəngdə və yaxud da ki, şəffaf formada bütün avtomobillərə heç bir detalını sökmədən vurmaq, quraşdırmaq mümkündür. Siz də avtomobilinizi daha gözəl, daha da qoruma altında almaq istəyirsinizsə, bizə müraciət eləyə bilərsiniz.